Vərəqə qaflanmasına aid test tapşırığını yerinə yetirərkən şəkildə hansı istiqamətdə oxlar göstərilibsə, həmin istiqamətdə fiquru qatlamaq lazımdır. Baxaq əvvəlcə yuxarıdan aşağıya doğru bizə oxun qatlanması göstərildiyinə görə yuxarıdakı bu üç bucağı aşağıya simmetriyasına baxıram. Aydındır ki, bu halda belə bir üç bucaq yaranır və sağ tərəf qara rəngdə olmalıdır. Eyni qayda ilə aşağıda yuxarıya ox işarəsi verildiyinə görə aşağıda olan bu üç bucağı yuxarıya doğru simmetriyasına baxıram və bu halda yuxarıda sağ sol tərəf qara rənglə rənglənəcək. Yuxarıda bizdə qeyd olunub soldan sağa doğru da qatlama var. Sol tərəfi sağa doğru qatlayanda bu zaman aşağıdakı qara hissə olduğu kimi qalır və yuxarı tərəfdə də qara hissə yaranmış olur. Sağ tərəfi də sol tərəfə qatlayanda, yəni oxun istiqaməti qeyd olunduğu kimi, burada da yuxarı tərəfdə qara hissə yaranmış olur. Göstərilən varianta uyğun gələnimiz Y variantıdır.